Müsahibim Almanya'nın Liberal İnstitutunun eksperti Detmar Dörüng ve Avstriyanın Hayk İnstitutunun eksperti Barbara Kolm'dur. Stüdyomuza hoş geldiniz. Welcome to the studio. Thank you. İlk sualım Azərbaycanda keçirdiyiniz konferansla bağlıdır. Bu konferans nəyi əhatə edir? So my first question about the conference, the roadshow that you're conducting in Azerbaijan, what is it about? Well, it is about the future of the country, about freedom, about trade, about rule of law, about the very important things that create a prosperous society. Hər şey haqqında, yəni ölkənin gələcəyi, azadlıq, ticarət, qanun aliliyi, yəni gələcəkdə ölkədə firavan cəmiyyət yaradan hər bir ünsur haqqındadır. Cənab Dörüngə sualım var. Regionda iqtisadi azadlıqları necə qiymətləndirirsiniz? Biznes mühiti azaddırmı? So my question now is to Mr. Dörüng. How would you assess the economic freedoms in the region? Do you think that the business in this region is free? I think that in the last 20 years since the collapse of the Soviet Empire, we have seen a lot of achievements. I think all over the former Comecon world, but still we haven't solved all of the problems. I think the communist rule left behind a disaster that cannot be cleaned away within a few days, so to say. And on the whole, if you look at all indices of economic freedom, how much market economy do you have, the Southern Caucasian countries usually did fairly well, with one exception that seems to be a problem with all transformation countries, that is rule of law. And I do think that this is very, very important, because most other advantages, ingredients of a market economy, such as low taxes, open trade, can be neutralized without rule of law. Biz son 20 ildəki dövrə baxsaq, əlbəttə ki, burada çox böyük nailiyyətlər danılmazdır bu sahədə. Yəni, komünist rejimlə müqayisədə Sovet İttifaqının süqutundan sonra bu ölkələr, bu regionda olan ölkə çox böyük nailiyyətlər qazanmışdılar. Amma eyni zamanda komünist rejimi iqtisadi məkanda elə bir dağıntılar yaratmışdır ki, bunları bir neçə ildə hamısını aradan götürmək mümkün deyil və ona görə də müəyyən nikbinliklə baxmaq olar bu regionun iqtisadi azadlığına və bir çox indekslər də göstərir ki, iqtisadiyyat yetərincə, yəni bu keçid dövlətlərin faktorunu nəzərə alaraq yetərincə azaddır. Amma Cənubi Qafqaz regionunda biz belə bir problem görürük və hesab edirəm ki, bir çox keçid ölkələri üçün xas olan problemdir. Bu, əsasən qanun aliliyi prinsipinin tam olaraq işləməməsidir. Yəni, və biz bilirik təcrübədən ki, bu əsas amildir. Yəni, bunu biz təmin etməsək, digər faktorlar, yəni azad iqtisadiyyatı təmin edən digər faktorlar, deyək ki, vergi rejiminin sərbəstliyi, aşağı vergilər, açıq ticarət rejimi, qanun aliliyi olmadan yaxşı işləmir və iqtisadi azadlığı tam olaraq təmin edə bilmir. Növbəti sualım xanım Kolm'da istəyərdim ki, cavab versin. Azərbaycan uzun müddətdir Dünya Ticarət Təşkilatına üzvlüklə bağlı danışıqlar aparır. Amma çata bilmir üzvlüyə. Bir çox dövlətlər, o cümlədən Avropa İttifaqı, Amerika təkidlə bəyan edirlər ki, Azərbaycanın üzvlüyü çox lazımdır. Azərbaycan qanunvericiliyi Dünya Ticarət Təşkilatına qəbul üçün bəs edirmi? My question is to you, Ms. Kolm. It's about Azerbaijan's membership in the WTO. I mean, Azerbaijan has been negotiating the accession to the WTO for a very long time now, and many of its trade partners, like EU and United States, really insist that Azerbaijan's membership in the WTO is very important. So do you think that currently legislation of Azerbaijan is sufficient for the membership in the World Trade Organization? Well, this is the coin that has two sides, as always. And what I have to stress is that it's most important that you become a member of the WTO and that you are able to have free trade and free access to markets. And this is a precondition for each country, especially for each citizen, to create wealth, and because this is the only way
how to grow and how to be innovative and how to have exchange with other goods and with your neighbors, not only but further along as well. So since we are living in a global world, we must not limit this. So there are no restrictions, and it must be your foremost task, also from the government, to really push this and get into the WTO. Bilirsiniz, hər məsələnin iki tərəfi olduğu kimi, burada da mən hesab edirəm ki, iki tərəf var. Birincisi, əlbəttə, Dünya Ticarət Təşkilatı nə deməkdir? Azad ticarət, azad bazarlara çıxış deməkdir və ümumiyyətlə, ölkə daxilində hər bir vətəndaşın gəlirlərin artırılması üçün, ümumiyyətlə, ölkə daxilində rifahın, varlığın yaradılması üçün çox önəmli məsələdir. Eyni zamanda innovasiyalar baxımından. Yəni, qloballaşan dünyada məhdudiyyətlər olmamalıdır və yaxud da çox az olmalıdır və ona görə də Azərbaycan cəmiyyəti və ilk növbədə hökumət çalışmalıdır ki, Dünya Ticarət Təşkilatına üzv olsun. Cənab Dörüngə sualım var. Azərbaycan, siz dediniz ki, Sovet dönəmindən sonra ciddi irəliləyişlərə nail olubdur. Azərbaycanın bir sıra ekspertlər və beynəlxalq ekspertlər qiymətləndirir ki, ölkə iqtisadiyyatının təxminən 62%-ə qədəri gizli fəaliyyət göstərir və eyni zamanda ölkədə qiymətlərə, əgər Sovet dövründə Sovet hökuməti qiymətlərə nəzarət edirdisə də, dövlət nəzarət edirdisə, indi monopoliyalar nəzarət edir. Bu vəziyyətdən çıxış üçün hökumət hansı addımlar atmalıdır? Question is to Mr. Dörüng. Yes, you said that Azerbaijan has achieved significant progress since Soviet times in economic liberalization. Well, on the other hand, economic experts on Azerbaijan consider that the share of the shadow economy in Azerbaijan is exceedingly large. Some figure puts it at 62% of the total economy. Also, in the Soviet times, there was the prices were regulated by the government. But now many people believe that the prices are set by the monopolists, but these groups of interests that dominate certain sectors of the economy. So how would you comment on that? As I've said before, is that if you compare all indices, the problem, especially of Azerbaijan, is a certain lack of rule of law. And that makes it more difficult for, let's say, new enterprises to enter the market. And it's usually it's nothing abnormal. If you have this problem, you usually have a big shadow economy, because there are, despite all free market reforms, ways to exclude people from the benefits of the market. So this is probably where the most need for a reform is. And secondly, I think that connects to what Mrs. Kolm says. The more open an economy is to the outside, the more pressure there is against monopolies. Usually protectionism and monopoly goes well together. Bilirsiniz, mən əvvəlki suala cavabda dedim ki, bir çox iqtisadi azadlıq indeksləri göstərir ki, Azərbaycanda qanun aliliyi, yəni ümumiyyətlə qanunçuluq çatışmazlığı defisiti problemi var və hesab edirəm ki, bunu da biz bu kölgə iqtisadiyyatının geniş yayılmasına da bağlaya bilərik. Ona görə ki, bazara giriş məhduddursa, yəni istənilən şirkət, istənilən sahibkar istədiyi sektorda iş görə bilmirsə, bu əlbəttə ki, bu kölgə iqtisadiyyat, gizli iqtisadiyyat kimi tendensiyaları sövq edəcək. Yəni bu qeyri-normal bir vəziyyətdir, amma insanlar çalışırlar bundan çıxış axtarmağa. Ona görə də belə problemlər yaranır. Və hesab edirəm ki, bu problemlərin aradan götürülməsi üçün köklü islahatla, yəni qanun aliliyinə dayanan köklü islahat lazımdır. Və xanım Kolmun dediyini mən ikinci sualımıza cavab olaraq xanım Kolmun dediyini mən qüvvət vermək istərdim ki, doğrudan da iqtisadiyyat nə qədər xaricə açıqdırsa, kənara açıqdırsa, xarici təzyiqlər çoxdursa, bu inhisarçılıq, monopoliyalaşma tendensiyaları o qədər az olur. Yəni bu baxımdan monopoliyalar və daxili bazarın qorunması, proteksionizm deyilən bir iqtisadi siyasət əlbirdirlər və biz bunu aradan götürməliyik. Bizim müqayisə etmək üçün, sualım cənab Dörüngədir, müqayisə etmək üçün bizim imkanlarımız var. Şərqi Almaniya və Qərbi Almaniya. Şərqi Almaniya Sovet rejimindən çıxmışdı, Qərbi Almaniya kapitalist hüquqi dövləti idi.
və eyni zamanda region dövlətləri, Azərbaycan, Gürcüstan, Ermənistan, Türkiyə, İran və digərləri, Rusiya. Bax, bu vəziyyətdən çıxışda hansı dövlətlər, hansı priyomlardan, alətlərdən istifadə edərək irəliyə doğru addım atıblar. Mən bilirəm ki, Almaniyada da, Şərqi Almaniya, Qərbi Almaniya iqtisadiyyatı arasında böyük problemlər var. Well, we can always compare. For example, in Germany, you can compare between West Germany, which was a free market capitalist economy, and East Germany, which was a communist economy. Now, also in this region, we can compare Azerbaijan with countries like Georgia and Armenia, is in the immediate neighbors, but also in the region countries like Turkey, Iran, Russia, which present different economic models. Yeah? So use different instruments to further the economies. So from this point of view, from the point of view of this comparison, what can you say? Which model is preferable for Azerbaijan? This is quite a difficult question to answer, because I think every country is a special case. For instance, if you compare East Germany, you had the advantage that you could simply use the West German model when it came to rule of law and institutions. It had the disadvantage that the West subsidized the East heavily, so that it became uncompetitive, too high wages when compared to productivity. I think you have simply to take the tasks you need, and I think you need to solve. And I personally believe that the question lies that you could learn something from the German example, that we from the beginning had strong measures of competitive policies done better than the US, for instance, in order to prevent such a coalition of, let's say, power and monopoly. Usually monopolies are always dangerous when they have a coalition with political forces. That makes a monopoly so to say dangerous, because it cannot then be attacked by new competitors. And I think there's a problem, and you should perhaps also follow some of what some Arab states now try to do, especially the Gulf monarchies, to get a more diversified economy, because oil doesn't have to be a curse. There has not be a curse of resources. It's good if you have resources, but you have to add some good policies to it. Almanya haqqında nə demək olar? Əlbəttə ki, Şərqi Almaniya bir tərəfdən çox yararlandı Qərbi Alman həm misalından, modelindən. Artıq yəni Qərbi Almaniyada müvafiq institutlar var idi, müvafiq qanunçuluq vardı, qanun aliliyi təmin olunmuşdu və sadəcə bunları götürüb istifadə etmək artıq Şərqi Almaniya xeyli qabağa apardı. Və mənfi tərəfdən Şərqi Almaniya subsidiyalaşdırılır hələ də Qərbi Almaniya tərəfindən və bu da müəyyən mənada qeyri-rəqabətli bir mühit yaradır. Yəni əmək haqqları daha yüksəkdir, yəni məhsuldarlıqla biz müqayisə etsək daha yüksəkdir və bu da Şərqi Almaniya sənayesinin dünya rəqabətliyini azaldır müəyyən mənada. Azərbaycanda nə etmək olar? Azərbaycan əlbəttə ki, ona xas olan problemləri mövcuddur. Amma əsas odur ki, bu bazar islahatları axıracan tam şəkildə həyata keçirilməlidir. Əlbəttə ki, Almaniya təcrübəsindən siz istifadə edə bilərsiniz. Hesab edirəm ki, Almaniyada biz bu inhisarçılıq, monopoliyalaşma tendensiyaları ilə çox uğurlu olaraq mübarizə aparmışıq. Hətta ABŞ kimi ölkələrdən də daha uğurlu. Əsas təhlükə hesab edirəm ki, monopoliyalar siyasi qüvvələrlə birləşəndə çox, yəni təhlükə daha da artır. Ona görə ki, belə olan halda bu monopoliyalara sarsıtmaq çox çətindir və rəqiblər, onlar artıq rəqiblər tanımır və yəni normal iqtisadi rəqabət işləmir. Azərbaycanın hansı model seçməsinə gəldikdə isə, yəni bir çox modellərdən istifadə etmək olar. O cümlədən məsəl üçün bəzi Fars körfəzində olan bəzi ərəb ölkələri ki, onların da xeyli neft, qaz resursları mövcuddur. Onlar çalışırlar öz iqtisadiyyatlarını indi şaxələndirsinlər, diversifikasiya etsinlər və bu da bir imkandır. Hesab edirəm ki, Azərbaycan bunu da düzgün qiymətləndirməlidir. Xanım Kolma sualım var, maraqlı bir sualdır. Təbii ki,
davamlı inkişafın əsasən 4 amili var. Makroiqtisadiyyat, makromaliyyə, demokratiya və insan haqları, fərdin hüququ. Bu mənada Azərbaycanda və regionda vəziyyəti necə qiymətləndirərdiniz? Siz tədqiqatlar aparırsınız, xüsusilə də marketing sahəsində. Well, my question is to you, Ms. Kolm, about what are the preconditions for sustainable economic development. I understand that there should be some macroeconomic policies in place, that should be enough financing at the macro level, but there are also important factors like democracy and human rights. I know that you conduct research in the region. So what is primarily important for Azerbaijan development? What do you think? Well, the foremost precondition that I also already pointed out is the rule of law. If you stick to the rule of law, and if the rule of law is a sound and solid base, then everything is possible. The second thing, of course, is very important also, is that you consider human rights as an important thing that you have to value and that you must not break. Another thing is also, if you look from the government side, provide the right incentives for work and also for businesses, that you do not have this black market, but that you don't overtax your people, that you open the markets, that it's easy to open businesses. You must not have those monopolies again. So competition also within is very important. And again, just have freedom, allow freedom. And this is I think, this makes big or successful economies, whether they are small or big, but this is the difference. Freedom is a precondition for everything. And if you don't allow that, you will not go any further, and you will not be able to compete in the entire world. Since, even wherever we are surrounded by neighbors who are open or more open, or their economies are more open, and this is very important to see that. And we have to adapt and to compete with them. This gets the economy and the citizens by that much better and further. Dediyim kimi əsas şərt hesab edirəm qanunçuluqdur. Qanun aliliyi, hüquqi dövlət. Yəni bunlar qurulsa, doğrudan da düzgün qanunlar qəbul edilsə və onlara əməl edilsə, hesab edirəm ki, iqtisadi sahədə bir çox problemlər həll olunar. Yəni dövlət düzgün stimula yaratmalıdır insanlar üçün, şirkətlər üçün ki, siz dediyiniz tendensiyalara çalışmalıdır, aradan qaldırsın. Yəni kölgə iqtisadiyyatı, qara bazar, monopoliyalar, vergi rejimi münbit olmalıdır, yəni vergilər aşağı olmalıdır. Şirkətlər asan şəkildə qeydiyyatdan keçib fəaliyyətlə məşğul olmalıdır. Yəni əsas odur ki, bilirsiniz ki, iqtisadiyyatın birinci prinsipi rəqabətdir. Yəni nə qədər çox daxildə və xaricdə rəqabət olsa, iqtisadiyyat bir o qədər güclü olar. Və uğurlu və bunların hamısının başında azadlıq durur. Əslində bütün dediyimiz faktorlar iqtisadi azadlıq və ümumi insan azadlığına gətirib çıxaran faktorlardır. Yəni uğurlu iqtisadiyyatlar, yəni ümumi qayda olaraq dünyada uğurlu iqtisadiyyatlar daha azad iqtisadiyyatlardır. Ona görə ki, yəni biz qloballaşan dünyada yaşayırıq və siz bunu etməsəniz, sizin qonşularınız, digər ölkələr bunu edəcək. Yəni biz indi rəqabəti ölkə daxilində aparmırıq, və ya regionda aparmırıq. Bütün dünya ilə istənilən ölkə rəqabət aparır və o ölkələr ki, bu mühitə daha tez uyğunlaşır, ayaqlaşır, onlar uğur qazanacaqlar bu yeni iqtisadiyyatda, yeni dünyada. Son sualım cənab Dörüngədir. Elektron hökumətlə bağlı maraqlı tendensiya var Azərbaycanda. Bütün nazirliklərin, komitələrin saytları var. Amma bu saytlar fəaliyyət üçün bəs etmir. Yalnız məlumat almaq üçün bəs edir. Oradan oxuya bilərsən, amma hər hansı bir yazışmanı həyata keçirmək çox çətindir. Eyni zamanda bank kartlarından, məsələn, Avropanın, Amerikanın istənilən ölkəsində Azərbaycanın bank kartlarından alış-veriş aparmaq mümkündür. Amma Azərbaycanda sadəcə bizim öz məhəlləmizdə, dükanda biz bu alış-veriş apara bilmirik. Hökumət vəziyyətdən çıxış üçün nə etməlidir? So the last question, Mr. Dörüng, is about e-government has become a very popular concept recently. So all government ministries and agencies now have websites. But the funny thing is that you go there, there is information there. I mean, you can read, but it's very difficult to interact with this agency. If you want to correspond with them or communicate in some way, these websites do not really work properly. So what the
government should do from this point of view? And secondly, about bank cards. Now the local banks issue plastic cards that you can use to buy goods and services. When you travel abroad, also online from Europe, United States, wherever. But you go to the neighboring shop and they don't accept it most of the time. So what do you think the government should do to promote the use of e-government and bank cards? Well, first of all, with respect to e-government, okay, first of all, I think it's an advantage if you can get information better, and that's probably the advantage, even if you don't have e-governance, that people provide some platforms where you get information. It's much more difficult now for everybody to hide information, for good or bad. But there can be something done, and I think even German government now has shown good examples how you can improve responsiveness of government. That simply, I think those who are in charge of the administration suddenly may find that they improve their own record if they know what people do think. For instance, our Chancellor has a kind of mechanism that if certain questions come up to the Chancellor's office for in a certain number, they will respond to it, make a video or something like this. This is what all ministries somehow do. Then they see, okay, this seems to be a question we have to address, and then they answer it. That seems to be even a technique to maintain power to them. With the bank cards, I think if there are no restrictions, it will be a slow process. I remember when they were introduced to Germany, Germans were also very reluctant for a long, long time, when at other places you could pay everything with them. That's probably a matter of time if it's not checked by government. Or there may be fear that, of course, the flow of money can be controlled much better if you use cards than if you pay cash. If you said the amount of black labor you mentioned, there may be also a reason for that to be found. Why don't use cards? Elektron hökumətə gəldikdə əlbəttə ki, sadəcə hətta məlumatın olması da böyük üstünlükdür. Yəni əvvəlki dövrlə müqayisədə bəlkə də heç məlumat yox idi. İndi ikinci məsələ bu məlumatdan sonra müvafiq dövlət qurumlarının əks reaksiyasını, yəni vətəndaşların müraciətlərinə cavab etməsi dərəcəsini təkmilləşdirmək də mümkündür. Yəni, Almaniyada bu vaxtda təcrübələr var və cənab Dörüng bu vaxtda danışdı. Məsələn, Federal Kansler ofisi bunun üçün nə edir, müvafiq nazirliklər nə edir? Hətta bəzi hallarda sualları ümumiləşdirib, onlar üçün məsələn, video cavablar yerləşdirmək olar həmin saytlarda və s. Yəni, müvafiq üsullar, müvafiq texnikalar mövcuddur. İndi bank kartlara gəldikdə bilirsiniz, birincisi baxmaq lazımdır ki, bunların istifadəsində məhdudiyyət var ya yoxdur. Məhdudiyyət yoxdursa, dövlət tərəfindən və qanundan məhdudiyyətlər yoxdursa, burada psixoloji faktorlar rol oynaya bilər. Məsəl üçün, insanlar ola bilsin ki, tərəddüd edirlər. Məsələn, Almaniyanın özündə də müəyyən dövr. Artıq bir çox ölkələr plastik kartlardan geniş istifadə edirlər, amma Almanlar müəyyən dövrdə tərəddüd edirlər. Sonra digər faktorlar ola bilər. Siz dediyimiz o kölgə iqtisadiyyatı və qara bazar. Yəni, ola bilsin ki, bir çox bizneslər hansısa səbəbdən istəmirlər ki, onların gəlirləri kimsə tərəfindən izlənilsin, daha asan izlənilsin və ona görə də istəyirlər ki, bu hesablaşmalar nəqd şəklində həyata keçirilsin. Yəni, bütün bu faktorlar aradan götürülsə, hesab edirəm ki, bank kartlarının daha geniş istifadəsi üçün problemlər olmayacaq. Çox sağ olun, studiyamıza gəldiyinizə görə təşəkkür edirəm hər ikinizə və Hafiz bəy sizə də təşəkkür edirəm. Bugünkü qonağım Almaniyanın Liberal İnstitutunun eksperti Detmar Dörüng və Avstriyanın Hayk İnstitutunun eksperti Barbara Kolm idi. Sağ olun.